Adımdan zəhləm gedirdi. Şükür olsun ki, adımı prinsessa qoymadılar. 17-ci vaqonda gedirəm. Bir də qalmışsan. Əlbəttə ki, İzaura adlı qızlarla tanış olmaq çox maraqlıdır. Adım İzaura Drimadır. Mən Nikolayev şəhərində yaşayıram. Tapın, görün. Aramızda İzaura kimdir? Bu heç dəyişməyib. 1, 2, 3, 4, 5, 6, 7. Neçə il keçsə də belə də qalmışsan. Elə ekranda olduğu kimi. Bu qəhrəmanın yaratdığı təsir heyran edicidir. Mənim aktyorluq kariyeram 43 ildir ki, davam edir. Kino, teatr, televiziyada saysız rollar oynamışam. Amma indiyə dək insanlar, gənclər yaxınlaşıb məni necə sevdiklərini deyirlər. Mən hətta 16 yaşında pasport alarkən adımı dəyişdirmək istəyirdim. Məktəbdən o qədər yığılıb qalmışdı ki, adım Polyakova İzaura Vasilyevnadır. 29 yaşım var. Kiyevdə yaşayıram. Zaporojiyədə anadan olmuşam. Hamilə olanda bu kino gedirdi. Doğuşa gedirdim. Ərim dedi, qarabuğday olsa mütləq İzaura olacaq. İzaura da onları yoxlamaq üçün Luselyanı ziyafət geyimləri salonuna dəvət edir. Model və gənc aktrisi üçün Luselya nümunədir. Muito jovem no início da minha carreira. Çox gənc olanda, karyeramın əvvəlində müəllimim Yevgeni Kuznetsovla tanış oldum. Elə indi də gənc braziliyalı aktyorlar üçün masterclass keçirməyə vaxt tapanda Stanislavski metodu ilə işləyirəm. Eu tenho agenda, eu faço umas oficinas com o método de Stanislavski. Isaura deve ser. Yəqin ki, belə tarixçəsi olan adla yaşamaq əyləncəlidir. Seu nome, uma história. Düzünü desəm, elə bütün həyatım adımla bağlı hadisələrlə keçib. Adınız İzauradır, soruşurlar. Bəli, deyirəm. Kölə İzaura? Deyirəm ki, yox, bələdçi. Adım Adrienko İzaura Janovnadır. Bələdçi işləyirəm, 26 yaşındayım. Elə bilirdilər ki, belə adlı yaşamaq çətin olacaq. Əslində isə çox yaxşıdır. Plaskart vaqonumda Simferopola yollanan sərnişim var idi. 4 il sonra üz-üzə gəldik və o mənə, mən sizi tanıdım, İzaurasınız dedi. İra və ya Nastya olsaydım, məni belə yadda saxlamazdılar. İzaura kənddə anadan olsa da ad sürə bilmir. Luselya Ukraynada ki, Fazendada ona yəhərdə qalmaq öyrədir. Mənim kafalarım çox manso, ele morreu durante a gravação. Ele adoeceu. Mənə axsaq at düşdü və o, filmin çəkilişi vaxtı öldü, xəstələndi. Onu bir yerdən o birinə aparırdılar. Nəticədə at buna dözə bilmədi, dəhşət. Aramızda ortaq nəsə olduğunu düşünürəm. Deyilənə görə İzaura həmişə sakit, gülər üzlü, həyatdan zövq alan idi. Bunlar məndə də var. Pozitiv insanam.